Koronavirusa yoluxan müğənni Xatirə İslam və həyat yoldaşı Fəxrəddindən yeni xəbər var. Primetime.az xəbər verir ki, xəstəxanaya yerləşdirilən cütlüyün səhhəti yaxşılaşıb. Bu haqda Xatirə özü məlumat yayıb. Bugün tanış olduğumuz günün 10-cu ilini qədəm qoyduq. Şükürlər olsun ki, salamatçılıq oldu. Təhlükəni atlattıq. Allah hamınızdan razı olsun. Allah bu gözəl ayda heç kimə dərd verməsin. Biz də içində, deyə Xatirə bildirib. Ən son xəbərləri Prime Time'ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.